Gecələr özü ilə gətirir dərdiləm. Gözümün yaşı ilə olmuşam həmdəm. Sayrışan ulduzlar salam gətirib. O tənha qəmərdən, tənha günəşdən. Mən də sənin kimi yalqız qalmışam. Hər kəsdən, hamıdan uzaqlaşmışam. Tək dostum, sirdaşım halıma yanan, qəlbimi bilmədən sındırırmışam. Nə çəkdin, ey ürək mənim əlimdən, nə qədər əzablar verdim sənə mən. Saxta insanlardan, saxta kəslərdən mən qorunmaq üçün qurban oldun sən. Bağışla, bağışla ürəyim, bağışla məni. Unutdum bir anlıq məni sevəni. Səni qorumalı, yaşatmalıyam. Axı, axı mən səninlə yol yoldaşıyam. Nə qədər mən varam, sən də ki varsan. Ey qəlbim, mənim üçün yaşamalısan. Həyat bir oyundur, biz də oyun üçün. Qalib olmaq üçün savaşmalısan. Qalib olmaq üçün savaşmalısan. Thank you.